Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, qar yenə də yağır, dayanmır. İstədim el elə belə çəkəm, sizə görsədəm. Deməli gördünüz ki, bax belə yağır. Öhsüz orada da ördəklər hə eşiyə qorxurlar çıxmağa. keçən videomda qazları çəkmişdim, digər o al bal ördəklərimi çəkmişdim. İndi isə bunları istədim, çəkəm sizə göstədəm. Bu balalardır, buldur ki çıxan. Görürsüz qar necə yağır, bütün həyət ağarıbdı. Bəzi yerlərdə düzdür, əriyibdi, amma bizdə hələ yenədə yağır qar görsüz. Necə gözəl yağır. Düzdür, yağmağı yaxşıdır həm torpaq üçün, həm də belə deyərdim. Mikroblar zət ölür soyuqda. Hava təmiz olur. Belə qoy yağsın. Heç bir, belə deyərdim, ziyanı yoxdur. Sadəcə töyüklər zadı damlan buraxmaq lazımdır, əgər yumurtayırlarsa. Töyüklər belə deyərdim, qar görəndə ə, nə qədər olsa qorxurlar və yumurtadan kəslə bilərlər. Ona görə məsləhət deyil. Töyükləri belə qarlı havada buraxmaq elə damda ə, saxlamaq, yəni şığı, taxıv damda olsunlar ki, qarı görməsinlər. Çünki qar gördülər Yumurtdan kəsləcəklər təbii ki, əgər yumurtayırlarsa, ona görə buraxmaq düzgün deyil. Belə ördəklər də görürsüz, bax özgə vaxtı qapaçıq olan kimi çıxırdılar, ancaq indi çıxmırlar, qardan qorx qorxurlar. Belə istədim bir balaca çəkəm bu gözəl mənzərəni sizə görsədəm. Görürsüz, danita yağır. <coughs> belə. Havada çox soyuqdur, su indi sular da donacaqdır. Çalışın belə havada töyərzədə suyu isidib, qaynar yox, qaynar eləyin də, dorsa soyuq su ilə qatın, ilıq təri eləyin. Elə deyərdim, verin. Baxın, bütün ağacların üstü görünəcəqdirdi görsüz. Əsl qışdır, qış havasıdır. Belə sadə istədim çəkən bu qarı görsədəm. Həbər belə qorxurlar. Heçəsə çıxmaq istəmir çölə. Qəcər bunlar. Sözüncü bunları satmaq istədi, ancaq qaldılar. Ta qalıflarsa tütrəkləri bir yerə salacağam. Bu bislər isə ayrı, sonra bala götürəndən sonra bunları anazatda satacağam. Özümə də tütrəkləri saxlayacağam. Belə. Bu qədər əziz izləyicilər, hər kəsə təşəkkürlər kanallarımıza Kuşlar TV-yə, Lal Ördəklər TV-yə, həmçinin kənd heyvanları kanalına abunə olun və videolarə də like qoyun. Çünki baxırsınız, heç birinə də like qoymursunuz. Məndə çalışacağam ki, hər gün yeni-yeni gözəl, faydalı videolarla sizin görüşünüzə gəlim. Bu qədər. İnşallah bir-birindən gözəl videolar gəlir. Abunə olmağı, videolarda like qoymağı da unutmayın. Sağ olun əziz izləyicilər, sağlamat qalın və gələn videoda görüşmək ümidi ilə.